Həm subsidiyanın verilməsi fermerlərə, eyni zamanda mexanizmin hazırlanması ilə bağlı göstərişlər. Yəni, bütün bu atılan adımlardan ümumi olaraq belə bir nəticəyə gəlmək olar ki, bazarda yarana biləcək bahalaşmanın qarşısını almaq üçün bu cür adımların atılması surətləndirilir. Yəni, bəllidir ki, son günlər ölkədə unun qiymətində biz bahalaşmanın şahidi oluruq, amma çörək istehsalçıları qiyməti artırmasalar da bəzi yerlərdə, yəni, bəzi hallarda üzləşilir bu məsələ ilə, çəkini azaltmaqla bu artımı qiymətlərə dəymədən qoruyub saxlamağa çalışırdılar. Mövcud durumu və formalaşdırılacaq mexanizmi iqtisadçı Qulu İbrahimli ilə biz müzakirə edəcəyik. Qulu bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Əslində, son bir ildir ki, ümumiyyətlə, bütün dünya buğdanın qiyməti ilə bir imtihan olunur deyə bilərik. Çünki məlum pandemiya səbəbindən biz dünya bazarında buğdanın qiymətinin bahalaşdığını gördük və həmin müddətdə də biz elə Azərbaycan bazarında mövcud bazarı müzakirə edirdik. Və daha sonra elə fevralın 15-dən etibarən Rusiyanın kvotası var idi. 17,5 milyon tonluq buğda ixracına bir kvota tətbiq eləmişdi. Təbii ki, nəzər alsaq ki, Azərbaycan əsas idxal elədiyi ölkə birinci Rusiyadır. Yəni, bütün bunlar görünür ki, hazırda bazarda bir narahatlıq yaradır. Yəni, bazarda unun və çörəyin qiymətinin artması ilə bağlı təhlükə varmı və bu təhlükə nədən ibarətdir? Yəni, atılan bu addımlar bizə nəyin siqnalını verir? Son bir ildə dünyada bütün ərzaqların qiymətlərinin artımı müşahidə olunur. Bu, xüsusən də bu dənli bitkilərin, ərzaq buğdasının da qiymətində artım olur. Qiymət artımında əsas səbəblərdən biri dünya üzrə buğda taxıl əkin sahələrinin azalması müqabilində taxılı olan tələbatın artması, havaların quraqlıq keçirilməsi ilə əlaqədar olaraq məhsuldarlığın dünyada aşağı düşməsi, Çinin əvvəlki illərə nisbətən taxıl tədarükünün artırılması, eyni zamanda bu pandemiya şəraitinin gətirdiyi bu qeyri-müəyyənlik vəziyyətində dünya ölkələrinin özünün o ehtiyat taxıl fondlarına tədarükün artırılması ilə bağlıdır. Bu baş verən proses dünya miqyasında qlobal xarakter daşıyır və təbii ki, bu da Azərbaycana da öz təsirini göstərir. Azərbaycan hökuməti də və göstərməkdə də davam edəcək, bu tendensiya davam edəcək. Azərbaycan hökuməti də qabaqlayıcı tədbirlər kimi bəlli o siyasət və müəyyən mexanizmlər həyata keçirməyə başlayır. Azərbaycan özünün taxıla, ərzaq buğdasına olan ehtiyacının 60%-ını özünü ödəyir. 40%-ını isə biz kənardan ixal edirik. Bir xüsusi məqamı da qeyd edim ki, bu 44 günlük müharibədə Azərbaycanın işğal altında olan ərazilərin azad edilməsi, orada olan əkinə yararlı torpaq sahələrinin əkin dövriyyəsinin cəlb edilməsi, hansı ki, o torpaqların bir xeyli bir hissəsi məhz taxıl becərilməsi üçün ixtisaslaşdırılmış torpaq sahələrdir. Və eyni zamanda o Dağlıq Qarabağda işğal altında olan şirin su ehtiyatlarını Azərbaycan özünün üzərində öz nəzarətinin təmin edilməsi də burada əhəmiyyətli rol oynayır. Onu deyim ki, təkcə o şirin su ehtiyatlarının işğalda olması, təkcə Qarabağın yox, eyni zamanda bizim özümüzdə olan torpaqların da orada xeyli ətraf rayonlarda o torpaqların suvarılmasına təsir göstərirdi. Biz gələcək perspektivdən irəliyən dəqiqələrdə danışarıq. Amma hazır ki, mən mövqeyini hazır ki, bazardakı mövcud vəziyyəti dəqiqləşdirmək istəyirəm. Yəni, qeyd etdiyimiz kimi, hazırda göstərilən və ayrılan subsidiya iyuna kimi də səhv etmirəmsə, sahibkarlar üçün nəzərdə tutulur. May ayın birinə kimi, üzr istəyirəm. Fevralın birinə mayın birinə kimi nəzərdə tutulur fermerlər üçün bu subsidiya. Yəni, məlum məsələ, qeyd etdiyimiz kimi, burada Rusiya faktoru da var. Rusiyanın idxalının azaldılması, ixracının azaldılması məsələsi. Yəni, bazarda hazırda biz qiyməti tənzimləmək üçün indi mövcud vəziyyətdə, məlum məsələ hələ bu mexanizm 2 aya formalaşacaq. Mövcud vəziyyətdə qiymətləri tənzimləmək mümkün olacaqmı? Olmasa biz təxminən nə qədərlik bir artımı müşahidə edə bilərik? Hökumətin bu atdığı addım qısa müddətli xarakter daşıyır. Müvəqqəti xarakter daşıyır və təbii ki, uzun müddətdə dünya bazarında qiymət artımı müşahidə olunarsa və buğdanın ixalına müəyyən dərəcədə asılı olan Azərbaycana da bu qiymət təsiri özünü göstərəcəkdir. Və fikir verir, heç təsadüfi deyir ki, Azərbaycan dəmir yolları, qapalı səhmdar cəmiyyəti də bu 2 ay ərzində bu mexanizmlərin yaradılması üçün o verilən tapşırıqlarda Azərbaycan dövlət dəmir yolunun da adı vardır. Və burada olan əsas məsələlərdən biri də yəqin ki, bu qulların daşınması ilə bağlı bu tariflərin müəyyənləşdirilməsi
müəyyən ola, müəyyən güzəşlərin edilməsi ola bilərdi. Bunu bu buğdan kommersiyası ilə məşğul olan şəxslər üçün. Amma ümumi deyək ki, bu dünyada olan artım olacaqsa təbii ki, Azərbaycana təsir edəcək. Mən hesab eləmirəm ki, bu hökumətin atdığı adımla məsələlərin köklü həlli üsuludur. Yəni köklü həlli üsulu üçün sizcə nəyə ehtiyac var? Çünki buğda ehtiyatının formalaşması üçün yeni bir mexanizm yaradılması təklif olunur. Yəni nə olmalıdır ki, hazırda bilirik ki, Fövqəladə Hallar Nazirliyinin taxıl ehtiyatı fondu var və bu qurum fəaliyyət göstərir. Baxmayaraq ki, 2020-ci illə bağlı göstərici açıqlanmayıb, amma nə qədər ehtiyat var deyə. Yəni sizcə hansı mexanizmə ehtiyac var? Birinci mexanizm stimullaşdırır sahibkarlığını, fermerlə, taxıl əkinlə məşğul olan sahibkarların subsidiyalaşdırılması. Yəni onları bir də biziz bu pambıq əkininə yönəldi. Bir neçə il bundan qabaq taxıl sahələri, hansı ki əvvəllər taxıl əkinən sahələr pambıq əkininə yönəldilmişdi. Yəqin ki, mən belə başa düşürəm ki, bu mexanizmlərdən də müəyyənləşdirilərkən fermerlərə verilən o subsidiyaların artırılması, onların nəticə yönlü üzərində nəzarətin təmin olunması. Yəni, əkin sahəsi artırmaq və fermerləri stimullaşdırmaq budur yolu. Aydındır. Və qeyd etdiyiniz kimi, gələcək perspektivdə də işğaldan, xüsusən də işğaldan azad olunmuş ərazilərdə qeyd etdiyimiz kimi əkinə yararlı sahələr var və həmin ərazilər kənd təsərrüfatı üçün faydalıdır və fermerlərin marağının artırılması, onları dəstəklənməsi də bu problemin həllini gətirib çıxaracaq. Eşidirsiniz, Qulu bəy? Qısaca olaraq bu barədə fikrinizi alardı. Burada yenə dediyim kimi, bu dünya səviyyəsində baş verən prosesdir. Fikir verirsinizsə, bu hökumət may ayına qədər nəzərdə tutulubdur. Və mən hesab edirəm ki, may ayından sonra da hökumət təkrar bu müddətin uzadılmasına gedəcəkdir. Bu da hesab olunur ki, yeni mövsüm olandan sonra, yeni məhsul bazara daxil olandan sonra bu qiymətlərdə bir sabitləşmə olur. Amma hesab edirəm ki, bu olmayacaq. Çünki dünya dövlətləri bu pandemiya şəraiti, davam etdiyi şəraitdə qeyri-müəyyənlik də davam edir və dünya ölkələri o taxıl ehtiyatlarını artırmaqda davam eləyəcəkdir. Yeganə burada bu yolu, üsulu odur ki, yenə də əkin sahələrini artırmaq, verilən subsidiyanın həcmini artırmaq, ayrılmış subsidiyalar üzərində nəzarəti artırmaq, deyim ki, indiyə qədər ayrılan subsidiyalarda bu icra hakimiyyətlərində baş verən bu həbslərdən də məlum olub ki, onlar subsidiyalar ayrıldılar ki, həmin sahələr əkilmirdi və əkilsə də nəzərdə tutulan bu məhsuldarlıq olmurdu. Yalnız dövlətin nəzarətinin artırılması, sahibkarların stimullaşdırılması, yəni yeganə üsulu budur. Bu dünya miqyasında, qlobal səviyyədə baş verən prosesdir. Bu istər-istəməz Azərbaycana öz təsirini göstərəcəkdir.